Haber verdiğimiz gibi bu ilin Mart ayında Şərur rayonunun iki sakini İran İslam Respublikasına seyahat ediyorken məhz həmin ölkənin təhlükəsizlik qurumları tərəfindən saxlanmışdı və üzərindən 5 aydan artıq vaxt keçib, onlar isə artıq öz vətənlərinə geri dönüblər. Martın 21-də Türkiyənin Doğu Beyazit ərazisi vasitəsilə İrana keçən soydaşlarımız elə həmin gün bu ölkənin Poldəşt şəhərində həbs ediliblər. Vüsal Quliyev və Rövşən Seyidov sonradan Makkuş şəhərinə aparılaraq orada İran təhlükəsizlik orqanlarının zindanında saxlanılıblar. Biz gedərkən dostum Rövşənin sumkasında Azərbaycan bayrağı var idi. Biz İran Təbriz şəhərində biz o bayraqla bəzi yerlərdə özümüz üçün şəkillər çəkdirmişdik. Və biz Təbriz şəhərindən qayıtdığımız zaman bizi Poldəşt şəhərində polis tərəfindən saxlanıldıq. Bizim adımızı qoymuşdular, məsələn, sizi dövlət göndərib. Bizdə yəni heç bir qurum göndərməmişdi ora. Yəni biz özümüz getmişdik, bizə heç kim heç nə deməmişdi. Həm uşaqların üzrü, həm də bizə, biz valideynlər əziyyət çəkdik. Biz düzdür, müsahibə də verdik, şikayət elədik. Zorla çox şükür Allah, bu iş alındı. Gəliblər ta, bir də daha inşallah da o yana gedərik. Mən də getməyəcəm, söz verirəm bıçağımda. Bir də İrana getmək yoxdur. Niyə? Çünki belə incidirlər adam nəyə gedəsən? Qeyd edək ki, İran məhkəməsi Vüsal Quliyev barəsində 4 ay, Rövşən Seyidov barəsində isə 6 ay müddətinə həbs qərarı vermişdi. 4 aylıq müddət bitdiyinə görə sərbəst buraxılmalı olan həmin vətənlərimiz məhkəmədən sonra İran təhlükəsizlik orqanları tərəfindən yenidən həbs edilmişdi. Ancaq avqustun 18-də 5 ay saxlanıldıqları həbsxanadan sərbəst buraxılıblar.